Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yoldan 50 metr aralı 2 mərtəbəli kupçalı 5 otaqlı həyət evimiz satışa çıxıb. Ümumi olaraq 2 sot yarımda inşa olunub. Qazı, suyu, işığı çəkilib. Həyəti genişdir, həyətində manqalı, bisetkası da yığılıb. Evin hər bir tərəfinə keçmək mümkündür. Bu gözəl evimizin qiyməti 135 min manatla satışa çıxıb. Real alıcıya da inşallah yaxşı endirim olacaq. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib. Döşəmədə laminat döşənilib. Birinci mərtəbədə yerləşir bir yataq otağı, sanitar qovşaq, mətbəx və böyük qonaq otağı. Burada mətbəximizdir, mətbəxi genişdir. Sanitar qovşağı da istipoldur. Burada geniş qonaq otağı. Sənəd torpağın kupçasıdır, evə kupça almaq da mümkündür. Daxil olaq ikinci mərtəbəyə. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib, döşəmədə laminat döşənilib. İkinci mərtəbəsi də gördüyünüz kimi təmirlidir. İkinci mərtəbədə 3 yataq otağı və sanitar qovşağı yerləşir. Bir daha evimiz haqqında məlumatı qeyd edim. Abşeron rayonu Məhəmmədli qəsəbəsində magistral yoldan 50 metr arası var. 2 sot yarımda inşa olunub. Sənəd torpağın kupçası da evə kupça almaq da mümkündür. Ümumi 5 otaqdan ibarətdir. Qiyməti 135 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdaram.